2020-ci il üzrə ali təhsil müəssisələrinin magistratura səviyyəsinə qəbul planında dövlət sifarişli yerlərin sayı artırılıb. Cari ildə ali təhsil müəssisələrinin magistratura səviyyəsinə tələbə qəbulu planı ötən ilə nisbətən təxminən eyni səviyyədə qalsa da dövlət sifarişi ilə qəbul planı artırılıb. Bu il dövlət sifarişli plan yerlərinin sayı ötən illə müqayisədə 24,5% artaraq 3197 nəfər təşkil edib. Magistraturaya tələbə qəbulu planında plan yerlərinin 88,4% dövlət, 11,6% isə qeyri-dövlət ali təhsil müəssisələri üçün nəzərdə tutulub. Dövlət sifarişli yerlərin artması fonunda əvvəlki ilə görə 8%-lik bir artış özünü göstərir. Hal-hazırda birinci mərhələnin nəticələri və ikinci mərhələnin nəticələrini nəzər salıb qeyd edəyərik ki, yəqin ki, plan yerlərinin 80-90% dolacaq və burada xüsusilə dövlət sifarişi ilə təhsil alanlar üçün böyük şans yaranacaq. Eyni zamanda onu da qeyd edeyim ki, bu il Elmlər Akademiyasının da magistr qəbul planlarında müəyyən qədər bir artış var və yeni ixtisaslar açılıb bir neçə. Keçid balı, təbii ki, dövlət sifarişi ilə qəbul keçid balı düşünürəm ki, bir 5-6 bal aşağı düşəcək, çünki plan yerləri artdığına görə və eyni zamanda magistrin birinci mərhələsindən keçənlərin də sayısına ardısa 8000 biraz üstündə magistrlər ikinci mərhələyə keçib. Dolayısıyla mən təxmin edirəm ki, keçən ilki plan daha doğrusu qəbul ballarının 5-6 bal. Amma bəzi ixtisaslarda müsabiqə vəziyyəti yüksəkdir. Xüsusilə jurnalistikada və s. orada ola bilsin ki, qalxsın.